İndi asfalt. Sən Allahın yazdığına boş deyirsən. Ha, sən mırtlaşmağa eləmirsən. Mən səninlə mırtlaşmağa, siz camatı alın. Sən yox, sənə kimi neçə bir dənə oğlan var, hə, özünə mənəm deyə, mənim sikim başını yiyər. Mənim məcəlim. TV8 nefilində hər bizi salamlayırıq. Aziz izləyicilərimiz, demək, bir neçə gün öncə mən gördüyünüz bu Yasamal qəbristanlığındaydım və burada, belə deyək, fəaliyyət göstərən dırnaqarası mollalarla biraz söhbətim oldu və gördüm ki, onların nəinki dini elmlər barədə, ümumiyyətlə, heç ayələrin sayı, surələrin sayını belə bilmirlər. Ona görə mən qərarı aldım ki, bugün buradan kiçik bir reportaj hazırlayayım və insanlara ən azı gözü açılsın ki, görsün, belə deyək, bizim ölülərə, bizi bu adından aldadan ki, sizin ölülərə biz xeyir veririk, ümumiyyətlə onların ruhu şad olur, siz onlara hədiyə göndərirsiniz bizim Yasinimiz sayəsində. Və sadəcə mən bugün göstərmək istəyirəm ki, baxın, necə savadsız insanlar bugün bizim cibimizə girir, bizim pullarımızı alır, az da olsa belə pullarımızı mənimsəyir, onun qarşılığında bizi aldadır. Bu, ən azı biz insanlara bir təhqirdir. Və mən çalışıram ki, bugün bunu sizə təqdim edeyim. Sual verir de size, başka bir şey edeyim burada. Çekil de ya. Öyle bir çekil, ona göre kalksın. Gel onu da bırak. Çekil. Niye? Dayı, sağ ol Melek'im. Size bir sual vereyim ya. Bir dakika vakti sani. Yasin'i ne çok yıllar? 100 mahta. 100 mahta? Ha, yüz, aşağısı 100 mahta. Bəs maksimum neçə oxuyursun? Maksimum 500-ə. 500-ə? Olur belə klientlər? Hə, olur, olur. Bəs bunun müqavilində vergi verirsiniz? Hə, onun elə hamısını verir vergiyə, bizə nol verirlər. Bəs siz niyə belə acıqlı danışırsınız bizlə? Yaxşı da sən Allah, işimiz var. Sağ olun. Biz ümumiyyətlə soruşmaq istəyir, Yasin'i neçə oxuyursunuz? Biz bunu oxumuruz. Hava yox, siz Yasin. Kim nə verirsə, Allah bəkdir. Yox, minimum, maksimum nə qədər indiyə qədər insanlar öz ölülərinə belə deyək, dəyər verib. Yasin müqabilində. Bilirsən, o bir matlıq verər, bir mat verirsə əgər, ya iki mat verirsə əgər, o qədər savabı başlar. O elə özündə götürür ki, hə, iki mat verir. Bəs maksimum nə qədər verirlər? Ya, elə onun. İki matlıq çox verən yoxdur. Bir matlıq verir. Belə deyək, bəs vergi verirsiniz dövlətə bunun qarşılığında? Axı siz pul qazansınız, vergi verin, gəlir vergisi verməlisiniz. Nə qazanlar, 3 man, 5 man doldurum, çıxıb yeyirəm. Ona nə olacaq? Mən düşünürsünüz, vermək lazım deyil. Vermək lazım deyil, təşkil etsin. Təşkil etsin. Gədik, gədik üçün, cəhəməti də atıstasiyadan keçirsin. Mənə siz danışmaq istəyirsiniz. Bir cavan kimi, bir söz deyil, istə. Sadəcə, bax, mən də siz kimi cavanıdır. Sadəcə fikirlərizi deyil, yəni, baxın, gündə nə qədər qazana bilirsiniz? Elə gün olur, heç həftələrlə qazanc olur. Elə gün olur, həftələrlə qazanc olmur? Günlərlə də, yəni 3 gün, 5 gün olur, həftədə bir dənə yaşlı oxudun, tutalım, aldın 10 manat, tutalım da indi. 10 manat. 10 manatı 7-də böləndə nə eləyir? 1 manat 30 köpüyü qalır. Lab 40 olsun. Burada 10 mindən bəlkə çox qəbir var. Qəbir var da, gələn yoxdur. Gələn yoxdur. Bəs vergi verirsiniz siz qazandığınız müqabilində? Qazandı, nətər vergi düşmürək ona heç. Niyə? Qazancdan vergi vermirlər dövlətə? Verirlər, verirlər. Bəs belə deyək, siz Yasin oxuyursa, bunun ölüyə nə xeyri var? Ölüyə yad eləyir də, nətər yəni nətər? Necə yad? Məsələn, mən ölmüşəm. Quran oxumaq savabdır, savab. Quranın nə savabı var? Bax, oxudun, oxuyursunuz. Məsələn, tərcüməsini bilirsiniz. Neçə ayə var, neçə surə var Quranda? Quranda yazıyorum, mən ilahiyyəti qurtarmışam, ilahiyyəti. Neçə ayə surə var? Maraqlıdır sonra. 114 tane surə var. Hə, ayə neçəndə? Ayə də bir 6500 neçə təqribən belə ayəsi var. 6666. Siz ikiniz də heç ayələrin sayını bilmirsiniz, amma 6666. 6200 neçə ayə, da belə tam bilmirəm. O mənası yoxdur. Aqsaqqal, bir şey deyim sizə. Bu cavandır, başa düşdük. Siz neçə ildir, yəni dinlə olan insan kimi görünürsünüz. Siz Quranda olan ayələrin sayını bilmirsiniz. Sizin ölüyə necə bir xeyir? Bəs deyirsiniz 6666 ayə var. Düz deyirsiniz. 6260 neçə ayə, 63 belə ayə var orada. Hə, yaxşı. Sizin oxuduğunuzun ölüyə nə xeyri var? Sizin oxuduğunuzun. Nətər yəni, nə xeyri var? Baxın, mən ölmüşəm. Siz mənim üçün Yasin oxuyursunuz. Mənə nə xeyri var? Yasin oxumağının ədri var. Allahın kitabıdır, düz deyir. Ədri nədir, ədri? Onu sən mən yaz. Ədri var, onu Allah bilir. Nə savabı var? Harada yazılıb ki, onun ölüyə savabı var?
Ölüyə savabı yoxdur, Quran oxumağın savabı var, ədri var. Sənə savabı var, şey sən oxuyursan onun savabını hədiyə eləyirsən. Yox, dünyada ümumiyyətlə hansı elm mənbəyində, hansı kitabda, harada yazılıb ki, Yasinin ölüyə, ümumiyyətlə Quranın ölüyə xeyri var. Ölüdən çox diriyə xeyri siz var. Siz bilirsiniz, Quran dirilər üçündür. O konstitusiyadır, o qaydalar kitabıdır, necə yaşamağın qaydalarıdır. Onun ölüyə nə xeyri olar? Hədiyə eləyir də o savab da o Allahın bildiyi hikmətdir. Allah, yəni, belə ki, siz ölü sahiblərini aldatmaqla məşğulsunuz da burada. Mən deyib kiməsə zorla yazsın, yoxsa... Zor, yaxşı, mən avamam, mən avamam, gəlirəm sənə deyirəm ki, ölümə mən hədiyə vermək istəyirəm. Siz mənə yazsın oxudursun, mən ölümə... Ölüyə başqa nədir, belə çıxır, öldü getdi, sənin dediyindən belə çıxır ki, öldü bu, bu cəyib sovozluq. Onda sən əks argument gətir, subut elə ki, elə deyil. Yaxşı, dedi sən 100 manatlarla pul verirsən, vəsət, bax, biri burada, bax, çələlə qoyur güllər, hə. Onun ölüyə nə xeyri olur? Heç nə, mən deyirəm xeyri var. Yox. Sadəcə sizin elədiyiniz ən pisidir. Sizin elədiyiniz ən pisidir. O gülü, o gülü becərən var, əkən var, o iqtisadi əsası var. Nəsə qazanır, amma biz əziyyət çəkib illərlə təhsil almışıq. Siz sən ayələri sayın bilmirsən, sən nə təhsil almışsan? Sən oxuduğun kitabın, bir söz deyim, sən oxuduğun kitabın ayələri sayın bilməyən adam neçə illərdir nə oxumusan? Nə ayələrini sayın bilmirəm, boş-boş danışırsan. Demədin axı, sayın demədin. Dedim də 6265 tən ayə var. Düz dedin, o qədərdir. 100%. And içə bilərsən Allaha, 6265-dir. Sən səhv də düzün denəm, bax, səhv də düzün denəm. Mən bilirəm neçə, mən sənə niyə öyrətməliyəm, sən pul qazanırsan, mən sənə öyrətməliyəm. Ha, onu öyr... Deyirsən, ayır. Nə qədər? 6326 deyə 6236. Ha, 50 dənə ayəm burada, o rəqəmdir, o boş şeydir. 114 dənə surə var. Sən Quran ayələrində boş deyirsən, bəs necə ilə dində alsan sən? Sən Allahın yazdığına boş deyirsən. Ha, sən mırtlaşmaq eləmirsən, hə? Mən sənə mırtlaşmaq, siz cəmatı alın. Sən yox, sənə kimi neçə bir nə oğlan var, hə, özünə mənəm deyəm, mənim sikim başını yiyər. Mənə məcəlim. Nə bilim, yox, mən sənə fikir və hörmətlə yanaşıram. Görsən, mən sənə işlə demirəm. Mən gəlib oturmuşam burada çörək üçün. Sən gəlib zorla gəlib yazıq oxuturam. Allahın kitabıdır bu, Allah yazıb göndərib insanlara. O oxuyursan, sənə kimi adam məsəl üçün. Mən sənə fikirlərimi öyrəndim. Özü oxumur. Götürsün, əziyyət çəksin, öyrənsin. Bax, nə deyirəm? Mən gedirəm məclisə. Mən sənə fikirlərimi öyrəndirəm. Məclisə də deyirəm, bax, mən sənə yalvarmıram. Sən mənə gətirmişsən bura, ölüdür. Bunu yad eləməlidir. Buna nəsə xeyir yetməlidir o yana. Əməl dəftəri var insanın. Yox, ölüb gedəndən sonra dəftər bağlanmır. Övlad gəlir, onu yad eləyir, onu Quran surələrinə əcri vardı, onu elə belə boş-boş nə deyir? Bax, sən mənə o söz təhqir edin, onu təzdən deyə bilərsən. Ya, çəkmə. Çək edin, kadrlar göz. Qiyməti yoxdur, kim nə qədər verir? Bəs sizin oxuduğunuzu, məsələn, 5 manat müqavirində Yasin oxuyursunuz. O 5 manatın qarşılığında nə verirsiniz ölüyə, onun sahibinə siz? Onun ruhuna oxuyurlar, ruhu şad olur da. Sizcə onun bir xeyri var? Ölüyə. Ölünə ruhu şad olur. Ya bildim, başa düşdüm, şad olur. Bunu necə sübut eləyə bilərsiniz bir molla kimi, yəni bir din adamı kimi? Deyir ki, Quranla hamı faydalanır, Quranla hamı faydalanır. İmam Cəfəri Sadiq əleyhissalam buyurdu ki, hər cümə günləri gələr evinin üstünə ruhlar, gələr mənim övrətlərim, ay mənim balalarım, ay mənim əhlərim. Bizə deyir, Onu bildi ya. Sizdən belə konkret. Siz necə sübut eləyə bilərsiniz ki, sizin Yasinlər ölüyə xeyri var? Ölünün ruhu şad olur. Harda yazılıb? Necə anadır? Əgər Quran ayəsidirsə, Quran dirilər üçündür, düzdür? Bunun ölüyə nə xeyri var? Amma ki, ölü deyəndə ki, o öləndən sonra insan ailər ki, nələr bada verir. Ölü, onlar... Yaxşı, Quranda bilirsiniz ümumiyyətlə, neçə ayə var, neçə sürə var, onları bilirsiniz. 6666. Bu qəbristanlıqda yazılıb, bu 6666 məsələsi. Necə nə qədər? O qədər deyil axı. Hə, nə qədər? O qədər deyil də, azdır. Elədir. Alimdən çox bilirsən, yazıb qoyur. Yaxşı, onu da başa düşdük. 6666 ayə var dediniz. Bəs vergi verirsiniz, ümumiyyətlə digər mollalar vergi verir, söhbət sizdən də getmir, ümumiyyətlə. Qazan qarşı. Mən nə bilim. Siz verirsiniz. Yox. Niyə vermirsiniz? Məsələn, bir fəhlə, bir biznesmen. Hələ gəlib deyəcək, verəcək. Yox, heç kimə demirlər ki, bizə mənə vergi deyirlər, biz özümüz veririk, hər ay köçürürük. Siz qazancı müqabilində... Səhərdən gəlmişəm, bir dən gəlsin. Bəs belə deyək də,
Elmi cəhətdən yanaşsaq, siz burada ümumiyyətlə bütün mollalar insanları aldatmaqla məşğuldur. Çünki Yasinin dediyiniz kimi ölüyə xeyri var, onun heç bir xeyri yoxdur. Bu fikir tamamilə absurddur. Sən sənə sorum deyirsən, uşaq mənimlə lağlaq. Ha, yox, mən sizə, siz mənə əks deyə bilərsiniz cavabı, amma fakt qoyaraq qarşıq. Məsələn, kim anladır, anladır, özün anladır. Yox, bir şey deyim. Əgər siz düşünürsə mən səhv deyirəm, siz fakt qoyun ki ortaya, yox, mən yalan deyirəm. Biraz yavaşdan, qışqırıq. Kim anladı? Yox, özü cavab. Ölüyə siz sizin ölüyə nə xeyriniz ola bilər? Bunu demək özü bir yox. Oxutdurma da, mən gəlib verəm ölüyə. Ha, yaxşı, mən dəliyəm. Gəlib sizə pul verəm. Siz niyə oxuyursunuz? Necən nə oxuyur? Bu hər yerdə var da, Türkiyədə də oxuyurlar, İranda da oxuyurlar, hər yerdə Yasin oxuyurlar. Bəs siz düşünürsünüz ki, ölüyə xeyriniz olur da bunu oxumaqla, ha? Bir hədiyyə